Salam əziz tamaşaçılar, xoş gördük sizləri. 14 TV və Global TV-nin birgə layihəsi olan olduğu kimi verilişini izləyirsiniz. Hər kəs bilir ki, sağlam cəmiyyət sağlam düşüncəli fərdlərdən formalaşır. Sağlam düşüncəli fərdlərin formalaşması üçün isə ailə ən mühüm şərtlərdəndir. Bəli, bu gün Rövşən Abdullaoğlu ilə birlikdə ailə haqqında hər şeydən danışmağa çalışacaq. Xoş gördük Rövşən müəllim, hər vaxtınız xeyir olsun. Sağ ol. Rövşən müəllim, ailə strukturunda, ailə quruluşunda adətlər, hər ailənin özünə məxsus qaydalar var. Bu qaydaların psixoloji izahı varmı Rövşən müəllim? Ümumiyyətlə, elə bir ailə yoxdur ki, orada hansı qaydalar olmamış olsun. Mümkündür bu qaydalar yazılı deyil. Ancaq yazılı olmayan hər bir ailənin riayət etdiyi özünə uyğun adət-ənənələr, özünə uyğun dəyərlər sistemi, özünə uyğun qaydalar vardır. Bu, hər bir ailədə özünü görsədir. Bu qaydalar bir ailənin möhkəmlənməsi üçün çox mühüm faktordur. Hətta ailə psixologiyasında təkid olunur ki, əgər belə bir qaydalar ailədə yoxdursa, bu ailələr bir çox problemləri rahatlıqla həll edə bilmirlər, ailə üzvləri arasında bağlar zəif olur. Ancaq o ailələrdəki bu qaydalar var, müəyyən adətlər var ki, ailə mütəmadi olaraq bu adətləri icra edir, onlarda ailə üzvləri bir-birlərinə daha bağlı olurlar, daha möhkəm olurlar. Bu qaydalar nədən ibarətdir? Məsələn, döyməmiş içəri girməzlər və yaxud da yeməkdən əvvəl Tanrıya şükür eləmək lazımdır, əli yumaq lazımdır, yemək yeyəndə birinci böyüklər başlayır. Məsələn, bu tip, indi bizim bir neçə misallar çəkdik, bu adət, ənənələr, bu qaydalar, bu süfrə qaydalarıdır, mümkündür, ailədə rəftar qaydaları var, necə ki bizim müasir, bizim Azərbaycan ailəsinə xasdır, böyük gələndə qalxıb, ata-ana gələndə qalxıb onunla görüşmək, yer vermək və yaxud da evin böyüyü, valideyn içəri daxil olanda hamı ilə salamlaşmaq, müəyyən bayramları bir süfrə arxasında keçirmək, hədiyələrin verilməsi, bunlar gözəl adətlərdir. Və bu adətlər, bu qaydalar ailədə həqiqətən psixoloji cəhətdən ailənin sağlamlığına xidmət edir, mehribansılıq yaradır. O cəhətdən çox faydalıdır. Ona görə tövsiyə eləyərdik ki, bu adətləri valideynlər özləri formalaşdırsın. Diqqət edirsiniz, bəzi adətlər nəsildən nəslə ötürülür. Və bunlar deyilmədən təbii olaraq formalaşır. Ancaq bəzi adətlər var ki, bunu valideynlər özləri formalaşdırmalıdır. Özləri əməl edirlər və yaxud da sözlə deyirlər. Uşaqlar bunu görürlər. Bir il, iki il, üç il artıq bu qaydalar ailədə formalaşır və ailə bunu təbii olaraq icra eləyir. Təbii olaraq icra etdiyinə görə artıq bir var ki, uşaq yeni yetmə yaşına çatıb hansısa bir qaydanı gözəl bir, müsbət bir işi ona icra elətdirmək istəyirsən, bu təbii ki, çətinlik yaradacaq. Ancaq erkən yaşlardan bu qaydaları formalaşdırılması çox gözəl təsirə malik olur. Rövşən müəllim, ailədəki bu tənzimləmələrin olması, yəni hər kəsin müəyyən rola sahib olması, hər kəsin müəyyən bir məsuliyyətinin olması ailə xoşbəxtliyinə nə dərəcədə təsir göstərir? Ailə müəyyən üzvlərdən təşkil tapmış kiçik bir cəmiyyətdir, belə deyək. Hər bir cəmiyyətin özünün bir qanunları var, adətləri var. Necə ki, birinci sualda bunu izah edək. Həmsinin bu adətləri, qanunları icra edən orada şəxslər də vardır. Onun fərdləri vardır. Bu fərdlərin hər birinin o ailədə, o kiçik cəmiyyətdə özünə uyğun rolu var, özünə uyğun vəzifəsi var, özünə uyğun yeri vardır. Əgər bir cəmiyyət təsəvvür eləsək, o cəmiyyətdə üzvlər öz vəzifələrini bilmirlər, öz yerlərini tanımırlar, o cəmiyyətdə xaos olacaq, düzdür? Bəli, və o cəmiyyət hansısa bir böhranlarla qarşılaşanda, bir problemlə üzləşəndə o böhranları layiqli bir formada keçə bilməyəcəklər. Ona görə ki, o ailədə pərakəndəlik var, o cəmiyyətdə xaos hökm sürür. Xaotik hərəkət edən bir cəmiyyətin daxili və yaxud da kənardan gələn hansısa təsirlər nəticəsində dağılması labüddür və tez bir zamanda baş verir. O nöqtəyi nəzərdən, ailə psixologiyasında dönə-dönə bu tövsiyə olunur ki, ailə üzvlərinin hər biri öz vəzifəsində, öz rolunu bilsin və bu müəyyənləşsin. Kişinin ailə bir üzv olaraq öz rolu və vəzifəsi var, xanımın öz rolu və vəzifəsi var, uşaqların, böyük uşağın, kiçik uşağın bunların öz rolu və vəzifəsi var və yaxud da nənənin, babanın öz rolu, öz vəzifəsi var. Bu rol və vəzifə deyəndə biz nəyi nəzərdə tuturuq? Yəni, bunların hansı işlərə müdaxiləsi
mümkündür, hansı işlərə müdaxiləsi mümkün deyil. Hansısa bir konkret məsələdə işlər necə həll olunur, kim tərəfindən həll olunur, hər kəsin orada söz demək, o işi görmək haqqı dərəcəsi nə qədərdir? Biz indi o rolların konkret tətbiqinə keçmirik ki, ailədə, məsələn, daxili məsələlərdə, evin interyerinin hansısa bir evdə olan ləvazimatın alınmasında kimin üzərindədir. Biz o məsələləri getmirik. Ancaq bu mövzular danışılmalı və bu məsələlər müəyyənləşməlidir. Əgər müəyyənləşməsə, bu rollar əvvəlcədən müəyyən olmasa, ailədə ixtilaflar və söz-söhbətlər olacaq. Yəni, hər kəs bilməlidir ki, hara kimidir bunun səlahiyyəti. O müəyyən olunmasa, bəzi məsələlərdə ixtilaf yaranacaq ki, bu mənə aiddir, yoxsa əks tərəfə. Yəni, ümumi formada izah edirsiniz ki, yəni, tam olaraq da bir qəlib olmasın. Çünki hansısa, mühitə görə, şəraitə görə dəyişə bilər həmin qaydalar, adətlər. Azərbaycanda bir müsəlman şərqində yaşayan insanların ailə modeli və bu ailə modelində olan kişinin, qadının, övladların vəzifəsi, rolu tamam fərqlidir. Qərbdə bir ailə modelini biz təsəvvür eləsək, orada kişi və qadının orada rolu tamamilə fərqlidir. Bir şablon vermək olmaz ki, hamını o şablon əsasında hər hansı bir ailəni onu şablona salasın. Bu ümumidir, ölkədən ölkəyə, millətdən, mentalitetdən mentalitetə dəyişir. Yəni, əsas odur ki, bu rol və bu vəzifə müəyyən olunmalıdır ailə ixtilaflarının qarşısını almaq üçün. Studiyamıza çoxlu belə deyək, suallar ünvanlanıb və həmin suallardan səsləndirmək istəyirəm və tamaşaçılarımız üçün qeyd edeyim. Siz də globaltv@gmail.com və yaxud da globaltv-nin Facebook səhifəsində yazmaqla Rəşan Abdullaoğlunun olduğu kimi verilişində səsləndirməyimi istədiyiniz suallar ünvanlaya bilərsiniz. Suallardan biri belədir Rəşan mən. Adını qeyd etməyib tamaşaçımız. 5 ildir ki, evlənmişəm. Son illərdə xanımımla çoxlu söz söhbətimiz düşür. Demək olar ki, yoldaşımı anlaya bilmirəm. Ümumiyyətlə, onun məndən nə istədiyini başa düşə bilmirəm. Məsələn, gah deyir mənə ev işlərində kömək etmirsən, kömək edəndə isə yardımından imtina edir. Onda da o zamanda deyir ki, sən ev işlərini ümumiyyətlə görə bilmirsən. Rövşən müəllimə sualımı çatdırsanız, məmnun olaram. Biz təşəkkür edirik tamaşaçımıza sual ünvanladığına görə. Buyurun, Rövşən müəllim. Ailədə təzadlı hərəkətlər bəzən mövcud olur. Bu təzadlı hərəkətlər həm kişi tərəfindən, həm xanım tərəfindən mümkündür. Bu sualda ünvanlandığı kimi biz burada görürük ki, xanım həyat təzadlı məqamdır. Bu təzadlı məqamdır. Həyat yoldaşından hansı bir işi istəyir? Məsələn, ev işlərində mənə kömək elə. Həyat yoldaşı ev işlərində kömək eləmək istəyəndə artıq köməyini bu geri çevirir və hansı bir bəhanə ilə deyir, mənə kömək eləməsən, yaxşı kömək eləmirsən, işi yaxşı görməyəcəksən, mənim istədiyim kimi etməyəcəksən. Burada təzadlı məqamdır. Bir tərəfdən deyir mənə kömək elə, digər tərəfdən deyir mənə kömək elə. Adətən bu təzadlı məqamların və yaxud da ailədə olan hansısa bir hadisələrin pərdə arxasında zahiri ilə əlaqəli olmayan və görsənməyən bəzi məqamlar olur. Məsələn, belə məqamlarda bəzən xanım həyat yoldaşından bir diqqət istəyir. Və bu diqqətini özünə cəlb eləmək üçün, bax, bu cür süni problemlərin yaradılması və yaxud da diqqətin özünə cəlb olunma taktikasından istifadə edir. Və bir çox hallarda da xanımın özü də fərqinə varmır ki, bu istəkləri, bu təzadlı istəkləri nədən qaynaqlanır. Ancaq əsl kökündə həyat yoldaşı buna mümkündür, səhərdən axşama kimi işləyir, diqqət eləmir. Bu cür yoldaşının diqqətini özünə çəkir. Bəzən isə bu cür təzadlı məqamlar mümkündür qaynaqlansın həyat yoldaşına olan hansı bir etirazdan. Bu, istər kişidən qadına, qadından kişi tərəfə yönələ bilər. Həmin etirazı dilə gətirmədiyinə görə belə deyək. Dilə gətirmir, mümkündür həyat yoldaşından hansısa bir səbəblərə görə birbaşa deyə bilmir. Mümkündür bu narazıçılıq bir müddət əvvəl olub, indi şuur həddində unudulub, şuur altı olaraq xanımında qərarlaşıb. Bu da onu bu cür davranışla ona bir uzə verir. Yəni, bir psixoloji müşavirə keçirilən zaman və yaxud da özü biraz oturub həyat yoldaşı ilə məsələni tərindən təhlil eləsə, özü də məlum eləyəcək ki, yoldaşın hansısa bir hərəkətinə, hansısa bir etinasızlığına deyim, bir etiraz xarakterli bunu icra eləyir. Sanki yoldaşını bu etirazını bu cür əməllərlə, yəni bu əsas o kökünü təbii ki, axtarıb tapmaq lazımdır. Bir nüansı burada qeyd eləyək, həyat yoldaşına diqqət eləmək hər kişi üzərində bir mənəvi bir vəzifədir, borcudur, bunu icra eləməlidir. Ancaq xanımlar da
bu diqqəti və yaxud da etirazı bu cür çalışmalı deyirlər ki, dilə gətirilsin. Əgər ailə çərçivəsində, düzgün çərçivədə hər bir məsələlər həll olunarsa, bu cür qeyri-adekvat hərəkətləri gətirib çıxarmaz. Etiraz varsa, bu bir-birləri ilə qarşılığı həll olunsa və yaxud da ailədə bu mənəvi ehtiyaclar ödənilsə, təbii ki, bu cür zid davranışlar da ailədə olmayacaqdır. Ailə daxili ixtilaflardan danışdınız, Rövşən müəllim. Ailədə ümumiyyətlə ixtilaf baş verməsi qaçınılmazdır. Və bu ixtilaflar baş verdiyi zaman müəyyən vasitəçilər, ağsaqqallar, bir böyüklər vasitəçi rolunu oynayırlar. Bu vasitəçi rolunu oynayanlar nələrə diqqət etməlidir? Ümumiyyətlə, nə etməlidir bunlar? Ümumiyyətlə, ailə böhranlarında, ailədə yaranmış ixtilaf və söz söhbətin həllində bir çox hallarda vasitəsiz keçinmək mümkün olmur. Bu vasitəçi şəxslər bizdə düzdür, ailə psixoloquna az müraciət edirlər. Ancaq qərb ölkələrinin praktikasında bunlar daha çox bu sahənin mütəxəssisi olan, işi gözəl bilən bir ailə psixoloquna müraciət edirlər. Ailə psixoloqu kimdir? Ailə psixoloqu ailədə krizislərin və ailədə ixtilafların həlli üzərində mütəxəssisləşmiş bir psixoterapevtdir, bir psixoloqdır. Bu mütəxəssisə müraciət edəndə o məsələni, yəni o qədər belə şəxslərlə qarşılaşıb ki, artıq bu böyük bir təcrübə əldə edib və böyük də bilgisi var. Məsələni gözəl şəkildə anlayır, elə ilk sözlərini bunlar deyən kimi və gözəl şəkildə də məsələni həll eləyir. Daha yaxşı olar ki, ailə psixoloqu olsun, bir mütəxəssis şəxs olsun. Ancaq bizim ölkədə adətən bu cür yollardan çox az istifadə edirlər. Daha çox bir ağsaqqalın, bir ağbircəyin, ailə dostunun köməyindən yararlanırlar. Belə bir şəxslər, fərq eləmir kim olursa olsun, bir neçə məsələyə diqqət eləməlidir. Ondan ibarətdir. Birinci, ailə ixtilaflarında ya qadının və yaxud da kişinin tərəfini tutmasın. Hər hansı bir tərəfi tutanda, digər tərəfdə artıq içində bir aqresiya yaranacaq, onun vasitəçiliyini qəbul etməmək etirazı yaranacaq və onun tövsiyələrini qəbul eləməyəcək. Tərəflərin hansı birinin tərəfini tutmasın və çalışsın ki, onların ixtilaflarını dolayısıyla onlara başa salsın ki, onlar anlasınlar. Əgər kişi orada hansısa bir haqsızlığa yol verirsə, elə başa salsın ki, o səhvini özü orada anlasın. Yəni, birbaşa sən burada səhvsən, düzgün eləmirsən, belə də ailə başçısı olar. Bu cür yanaşma adətən onda bir aqresiya yaradacaq. Yəni, dolayısıyla məsələ başa sal. Həmsinin ailə üzvlərinə öz vəzifələrini anlatsın. Çünki bəzi ixtilaflar ailədə hansısa bir şəxsin vəzifəsini yerini bilməməkdən qaynaqlanır. Onun yerini başa salsın, psixoloji cəhətdən bunun mühümlüyünü, bu məsələ. Bir də informativ xarakterli məlumatları daha çox versin. Sağlam ailə nə cür olur, övladların tərbiyəsi nə cür olmalıdır. Nümunə göstərsin. Bəli, nümunə göstərsin. Böhranlar, ailə böhranları nədən qaynaqlanır, ailə böhranları təbiidir, ailə böhranlarını necə ötürmək lazımdır. Bu cür məsləhətlər verdikdə, təbii ki, bunlar o məsləhətlər fonunda hərə öz səhvini də başa düşəcək və ailədin krizisdən çıxartma yollarını da bilib tətbiq edəcəklər. Yəni, bu cür yanaşmalarla olsa, bu neytral yanaşmalarla ailə problemi həll olunur. Yox, əgər vasitəsi gördü ki, problem həll olunmur, onda daha yaxşı olar ki, bir mütəxəssisə müraciət eləsinlər. Bir də bir məsələni deyim, bu vasitəsi bəzən hər tərəf özü üçün bir vasitəsi gətirir. Məsələn, qadın öz ailəsindən, özünə yaxın bildiyi, sözünə etibar elədiyi bir nəfəri gətirir və yaxud da kişi öz tərəfindən bir nəfəri gətirir. Bu ikisinə danışırlar, ikisi də ailəyə yaxın bir şəxs olur. Danışırlar və bu ikisi, yəni özlərini həvalə edirlər bu kənar şəxsə. Çünki burada mühüm bir nüans var. O da ondan ibarətdir ki, fərdlər bəzən ailənin içində olduğuna görə məsələni tam dəyərləndirə bilmirlər. Kənarda olan hansısa bir dost, bu məsələ üçüncü şəxs gözü ilə baxdığına görə məsələ gözəl canlanır bunun. Ona görə yarana bilir yəni. Təbii ki, bu dağın başında duran, dağın ətəyində baş verənləri daha yaxşı görəcək, ətraflı görəcək. Ancaq bu iki ailə üzvlərinə vasitəsi kimi gəlmiş o iki şəxs, ər arvad haradasa bir söz verməlidirlər və yaxud da özlər arasında danışmalıdır. Bunlar hansı formada qərar çıxartsalar, biz onların sözünə etimad eləyək. Çünki bəzən bu cür qərar çıxardırlar ki, məsələn, filan kəs gərək bu cür eləsin, hansı bir formada rəftar eləsin, onda gərək onun sözünə etimad eləsinlər. Bəzən isə mümkündür iki nəfər elə bir müştərək etibar elədiyi bir şəxsi bir vasitəsi kimi çağıra bilərlər. Vasitəsi kimi üçüncü şəxs, əlavə şəxs psixoloqları, belə deyək ki, ailə psixoloqunun məsləhət görürüz. Bizim cəmiyyətdə aydın da özünüz də qeyd etdiniz ki, yəni o qədər də geniş yayılmır. Bunun geniş yayılması üçün
Bir neçə cümlə qeyd eləyərdiniz. Maarifləndirmə hansı yönə çox mühüm rol oynayır. Bizdə adətən ailə psixoloquna müraciət etməmək ondan qaynaqlanır ki, fikirləşir, belə bir stereotip bizdə formalaşıb cəmiyyətimizdə. Yəni, mən özüm öz problemimi həll eləyə bilərəm. Burada elə böyük bir biliyə ehtiyac yoxdur. Universitet oxumağa, mütəxəssis olmağa ehtiyac yoxdur. Yəni, mən qadirəm problemi həll eləsin. Bir də ikinci stereotip ondan qaynaqlanır ki, müsəlman ailəsi öz daxili məsələlərini kiməsə açmağı özünə ayıb bilir. Utanır bunu kiməsə desin və bunu kişilər adətən bunu öz haradasa şəxsi hisslərinə zid olan bir əməl kimi başa düşürlər, xanımlar çəkinirlər hansı məsələləri açıqlığı ilə kənar bir şəxsə desinlər. Hətta bir çox hallarda öz həyat yoldaşlarından çəkinib müəyyən məsələləri demirlər, hisslərində saxlayırlar. O ki, qaldı kənar bir şəxsə. Bu tür stereotiplər ailəni iflic bir vəziyyətə salır, fəaliyyətsiz bir hala gətirib çıxardır və bir çox problemlər oradan yaranır. Uşaqlar belə bir ailədə təsəvvür eləyin, gələcəyimizin təminatçısı hesab eləyirik bu övladları. Bunlar nə cür böyüyəcək bu cür ailələrdə? Yəni, bu məsələləri kənara qoymaq lazımdır. Təbii ki, etibarlı bir psixoloq tapmaq lazımdır. Məsləhətli bir psixoloq o, bir çox hallarda bunu dünya praktikasını göstərir ki, bir çox ailələri boşanmalardan, problemlərdən bunlar qurtara bilirlər. Həqiqətən də praktikasını göstərir, qurtarırlar. Ailə böhranı deyəndə nə nəzərdə tutulur, Rəşim? Ailə böhranı, belə deyək, ailənin bir mərhələdən hansı bir mərhələyə keçməsi, bir keçid nöqtəsidir. Böhran deyəndə, böhran dava-dalaş, ixtilaf nəzərdə tutulmur. Böhran, bu bir ixtilafa keçid ola bilər. Böhran nəticəsində dava-dalaş yaranır, söz-söhbət yaranır. Ancaq böhran deyəndə, ailənin hansısa bir çətinliklə üzləşməsi, o çətinlik nəticəsində bunların psixoloji bir gərginliyi yaşaması, hansısa ailədə bir keçid və dönüş nöqtəsidir. Ümumiyyətlə, krizis bu, hansı ki, böhran kimi biz izah edirik. Krizis Yunan dilində bir dönüş nöqtəsi, keçid nöqtəsi bu cür kimi hallandır. Məsələn, bu böhran deyəndə hansı misalları vurmaq olar? Ailə təzə qurulub, ilk illərdə ailədə bir ehtiras var, bir romantika var, bir-birlərinə daha çox mənəvi hisslərlə bağlılıq var. Bir neçə ildən sonra, məsələn, bunlar psixoloji ədəbiyyatlarda fərqlidir. Bəziləri 1-2 il göstərir, bəziləri 3 il göstərir. Məsələn, bu 3 ildən sonra ailədə bu hisslər soyuyur və ailə monoton bir xarakter alır və adi bir bağlılıq fonunda bir quru bir ailə şəklini alır. 3 ildən sonra, əvvəlki romantikadır. Deyirlər ki, ilk böhran bu 3 ildən sonra başlayır. Bu 3 ildən sonra yaranan bu keçid, keçid nədən nədir, hansı mərhələdən hansı mərhələyədir? Birinci keçid o romantik həyat, ilk tanışlıqda olan o hisslər, sonra isə o hisslərin sönməsi. Bu bir keçiddir. Bu keçid məqamında bir böhran yaranır. Və yaxud da ailədə hansısa yaxın bir şəxsin dünyasının dəyişməsi. Bu da bir hadisədir, bir keçiddir. Burada da bir böhranla bizlər qarşılaşırıq. Övladlar məktəbə gedir. Məktəbə gedəndə, məktəbdə bəzi vəzifələr qoyulur artıq ananın, atanın üzərinə. Övlad tapşırıqlarını gətirir. Ana ilə bunu müzakirə ilə məşğul. Artıq bu yeni bir fazadır. Ailədə yeni bir haldır. Bu özü də bir keçiddir. Bu keçid mərhələlərinə deyirlər böhranlar. Təbii ki, bu böhranların növləri var, formaları var. İndi söhbət əsnasında bunlara da toxunarıq. Rəşim, bu böhranlar həmişə ailədə mənfi nəticə törədir, yoxsa hər hansı bir müsbət xüsusiyyətləri də olur bu böhranlar? Böhranlar qeyd elədiyimiz kimi ailədə bir dönüş nöqtəsi yaradan bir hadisələrdir. Yəni, ucu açıqdır, iki tərəfə də, mənfiyə də müsbətdir. Bəli, bəli. Bu keçid mərhələsi olduğuna görə, keçid mərhələsində təbii ki, yeniliklə, yeni mərhələ ilə insan üzləşəndə psixoloji bir gərginlik, əsəblərin gərilməsi, yeni bir hisslər, bu şeylər yaranması labüddür. Bu yenilik və emosional gərginlik fonunda bəzən ailələrdə dava-dalaşlar olur, söz-söhbətlər olur, ixtilaflar olur, hətta boşanmalara qədər gətirib çıxardır. Bu, onu göstərir ki, bu ailə-ailə böhranını yaxşı addada bilmədi. Bu böhran bunların ailəsində faciə ilə sonlandı. Bu, onun mənfi tərəfidir. Ancaq bəzən olur ki, bu böhranlar ailədə konstruktiv dəyişikliklərə yol açır. Yəni, bu böhran nəticəsində ailə bu problemi bir-birinə sarılmaqla, bir-birinə əl-ələ verməklə bunu addadırlar. Yəni, böhran ailəni bir-birinə bağlanmağa səbəb olur. Çünki bunu
öz fərdi həyatımızda da görürük. Bəzən dostlar arasında olur, bəzən bir ölkədə olur, bir cəmiyyətdə olur. Problem səbəb olur ki, cəmiyyət bir-birinə bağlansın. Cəmiyyət bir-birinin dəyərini bilsin. Bu dəyərini bilmək, bağlanmaq böhranlar nəticəsində ailədə də biz müşahidə edirik. Ona görə böhranları, baxır insan necə yanaşır, böhranlara necə reaksiya verir, ondan çox asılıdır. Müsbət dəyişikliklər də böhranlardan yaranır təbii ki. Rəşəməm, hansı faktorlar bəs onda ailədə gərginliyin, psixoloji gərginliyin, böhranın yaranmasına səbəb olur? Ailə böhranları ümumi olaraq iki kateqoriyada bunları ələ almaq olar. Birinci, təbii nəticədə yaranmış böhranlardır. Digəri isə qeyri-təbii formada yaranmış böhranlardır. Ümumiyyətlə, təbii və yaxud da normal böhranlar biz deyəndə nəyi nəzərdə tuturuq? Bu, adətən elə bir böhranlardır ki, bunlar ailənin təbii inkişaf fonunda yaranan böhranlardır. Ailə normal öz mərhələlərini, inkişaf mərhələlərini keçəndə öz-özünə müəyyən bir, məsələn, orada bir psixoloji bir gərginlik və yaxud da narahatçılıq, o dönüş nöqtələri yaranır. Ancaq anormal dediyimiz və yaxud da ki, qeyri-adekvat dediyimiz böhranlar bunların səbəbləri kənardan olan amillərdir. Bizlər bəzi burada qeydləri eləmişik, onları istərdim daha ətraflı olmaq üçün diqqətinizə çatdıraq. Ümumiyyətlə, təbii böhranlar içərisində bunlar, məsələn, ailədə xanım hamilə qalır, artıq ailəyə yeni bir övlad gəlir. Bu yeni övlad gələndə təbii ki, ailənin həm yaşayışı, həm onların planları, proqramları tamamilə dəyişir. Bu dəyişkənlik ailədə bir böhran, bir yeni bir vəzifə, məsuliyyət həm psixoloji cəhətdən, həm gündəlik cəhətdən bir yeni bir hallar yaradır. Bunun özü bir böhrandır. Təbii böhran. Bu təbii böhrandır. Ancaq bu təbii böhran, əvvəldə dediyimiz kimi, ailə baxır bu təbii böhranı nə cür keçirəcək? Ümumiyyətlə, tamaşaçılar bunu bilsin ki, bu böhranların hər bir ailədə olması bu labüddür. Bu böhransız ailə mümkün deyil. Həm təbii böhranlar, həm də qeyri-təbii böhranlar. Sadəcə olaraq bu böhrana biz necə yanaşırıq, necə addadırıq, o mühümdür. Və psixologiyada bu böhransız yaşamağı bizə öyrətmir. Ailə psixologiyası, bizim bu söhbətlər əsas ona köklənib ki, bu böhranlarla qarşılaşacağıq, bu böhranları nə cür addadaq və bu böhran zamanı nə cür rəftar eləmək lazımdır ailə? Həll yollarını göstərir. O həll yollarını göstərir. Və yaxud da ailədə övlad gedir baxçaya, məktəbə, bunun özü bir təbii böhrandır. Övlad yeni yetməli yaşına çatır, yeni yetmə vaxtında yeni yetmənin özünün böhranları var, yeni yetməli dövrünün böhranı. Bu ailəyə necə təsir edir? Öz-özlüyündə bir ailə böhranı yaradır bunlar da. Və yaxud da övlad böyüdü, ailə həyatı qurdu və ailəni tərk elədi. Bunun özü də bir böhran. Hamısı keçid dönüş nöqtələr. Və yaxud da evə gəlin gəldi, bunun özü də yeni bir ailə üzvü yarandı. Sanki ailədə yeni bir uşaq dünyaya gəldi, belə deyək. Bunun özü bir böhran yaradır. Diqqət edin, bunlar hamısı təbii böhranlardır. Və bunlar da bir ailənin, normal ailənin həyatında olmağı zəruridir. Bunlarsız ailə üzvlərinin hansı birinin dünyasının dəyişməsi, bunlar hamısı böhranlar hesab olunur. Qeyri-təbii böhranlar, bunlar da mühüm bir böhranlardır. Bizlər onları da istəyərdik, diqqətinizə çatdıraq. Biz burada ümumi pərakəndə qeyd eləmişik. Məsələn, ilk əvvəldə dediyimiz kimi, müəyyən vaxtdan sonra romantik hisslərin, o ehtirasların sönməsi ailədə bəzən problemlərlə üzləşir. Bu böhran artıq ona gətirib çıxardır ki, insanlar bir-birinə qarşı qəzəblənə bilərlər və yaxud da xanım həyat yoldaşına qarşı bu iddialar edirsən, məni əvvəlki kimi sevmirsən və yaxud da mənə diqqət eləmirsən. Artıq bunlar ailədə müəyyən bir narahatçılıqlara təbii ki gətirib. Psixoloji olaraq insan bir-birindən yorulur. Psixologiyada belə bir anlayış da var. Fərdlərin bir-birindən yorulması. Bu yorulma ondan qaynaqlanır ki, bu təbii insan psixologiyasından qaynaqlanan bir şeydir. Eyni şəxsi uzun müddət görmək, eyni şəxslə ünsiyyət təbii ki, psixoloji yorğunluğa gətirib çıxardır. Biz indi o mövzuya girmək istəmirik ailənin təravətli saxlanılması üçün. Nə etmək lazımdır, ailə üzvləri bir-birlərinə necə mənəvi ehtiyaclarını ödəməlidir? Əlavə bir veriliş ehtiyacaqdır. Ancaq məsələ ondadır ki, bax, bunun özü əksər ailələrdə baş verir və bunun özü ailədə bir böhrandır.
Bu böhranı bir çox ailələr adlada bilmirlər və nəticədə ailələr bir də görürsünüz ki, boşanır. Ümumiyyətlə, ailə bilməlidir ki, bu halların yaranması təbiidir. Yəni, bu mümkündür ailədə yaransın. Ancaq bunu necə qarşısını alasan, belə bir məqamlarda nəyə diqqət edəsən, bu özü başqa bir məsələdir. Bunu da ailələr təbii ki, bilməlidir. Həmçinin ailədə həyat yoldaşı kişi və qadın arasında fikirlərin üst-üstə düşməməsi. Bir dəfə düşmür, iki dəfə düşmür, müxtəlif mövzularda. Uyğunsuzluq yaranır baxışlarda və nəticədə bir-birlərinə qarşı aqresiya və narahatçılıq yaranır. Bax, bu uyğunsuzluqların davamlı şəkildə özünü biruzə verməsi özü bir böhran yarada bilir. Bir hisslərdə bir-birlərinə qarşı görürsən negativ bir hallar müşahidə edilir. Bunlar hamısı böhranlardır. İnsanlar bunlara diqqət edin. İqtisadi vəziyyət. Bəzən ailədə müəyyən problemlər olur iqtisadi zəmində. Bunun özü bir böhranlara gətirib yol açır. Biz nə qədər desək ki, maddi rifah o qədər də mühüm deyil, belə sözlər deyil. Ancaq bu fakt olaraq baxıb görürük ki, reallıqda ailələrə təbii ki, təsirsiz deyil. Düzdür, mühüm bir faktor deyil ailənin xoşbəxtliyi üçün, ancaq təsir edən faktorlardandır. Bəzən ailə üzvlərində tənhalıq hissi yaranır. Bu nədən qaynaqlanır? Bu tənhalıq hissində bir də görürsünüz belə şeylər səsləndirilir ki, mən ailədə özümü tək hiss eləyirəm. Elə bil ki, yanımda həyat yoldaşım yoxdur. Yaxud da kişi deyir, yanımda elə bil xanımım yoxdur. Baxmayaraq ki, ailədir, övladları var, bu hissi keçirlər. Bu his adətən nədən qaynaqlanır? Ailə üzvləri, övlad məxsusən yaranandan sonra bir-birlərinə qarşı diqqət azalır. Çünki əvvəl diqqət bir-birlərinə paylaşırdılarsa, indi övlad var, diqqətlərinin bir hissəsi ona gedir. Və yaxud da ki, ailədə işləmək lazımdır, məişət problemləri var. Müəyyən bunlar diqqətin, enerjinin, gücün başqa kənar yerlərə sərf olunmasını gətirib çıxardır. Bir-birlərinə vaxt və diqqət, bu diqqət azlığından, hansı ki bu təbii formada yaranmış diqqət azlığından tənhalıq hissi ailədə yaranır. Bunun özü də müəyyən bir böhranlara və narahatçılıqlara gətirib çıxardır. Ailə böhranları zamanı burada bir keçid vermək istəyir. Ailə böhranı zamanı ailədə ümumiyyətlə nələr baş verir? Hansı hadisələr cərəyan edir? Ailə əvvəlki kimi öz fəaliyyətini göstərə bilmir. Yəni, əvvəl nə cür bir-birlərinə qarşı səmimiyyət var idisə, ailə nə cür proqram əsasında, hansı proqram əsasında gedirdisə, artıq o proqram əsasında gedə bilmir. Çünki yeni bir fazaya keçib ailə, o fazada artıq ailə başqa cür form fəaliyyət göstərir. Bu da dağınıqlıq ortaya çıxır. Ailədə bir-birlərinə qarşı ziddiyyət yaranır. Böhran zamanı ailədə bir-birlərinə qarşı ixtilafların olması, ailədə diskomfort olur, ailədə insan özünü rahat hiss eləmir, ailədən qaçmaq istəyir, ailənin içində bir-birlərinə qarşı tənqid, kobudluq, dava, dalaş, bu şeylər bu mənfi formada dediyimiz hallardır ki, ailə böhranları bunu ailədə yaradır. İnsanda başlayır, bax, bu cür fikirlər formalaşmağa ki, mən öz seçimimdə yanılmışam, bir-birimizi seçməkdə yanılmışıq. Bu fikirlər yaranır, boşanma haqqında başlayırlar insanlar düşünməyə. Aldanmışam, məni aldadıblar, eləyiblər. Ailədə olan adətlər və qayda qanunlar, bütün bunlar başlayır artıq aradan getmək. Bax, bunlar ailə böhranlarının mənfi nəticələridir. Biz bu məsələləri gündəmə gətirməklə bir daha xatırladırıq ki, tamaşaçılar, bax, bunları deyəndə artıq beyinlərində ailə mövzusunda müəyyən bir qəliblər formalaşır. Bu informa nəticəsində bilirlər ki, bu böhranlar nədir, burada özlərini necə aparmalıdır. Bir çox ailələrdə bu mövzular barəsində bilgilərin olmamağı səbəb olur ki, baş verən hadisələr ümumiyyətlə bilmirlər nədən qaynaqlandı. Və bundan qaynaqlan, niyə mən həyat yoldaşıma qarşı bu cürəm? Ailəmizdə niyə bu ixtilaf, bu söz söhbət olur? Bu söz söhbətin kökünü düzgün qaynaqlandığı mənşəyi bilməməkdən bunu səhv təhlillər eləyirlər. Məsələn, ailə böhranı bəzən təbii formada yaranıb. Məsələn, övlad dünyaya gəlib, övlad dünyaya gələndə xanım övladın həyat yoldaşına diqqət eləyə bilmir. Nəticədə həyat yoldaşı elə bilir ki, artıq yoldaşımın mənə olan sevgisi azalıb. Bunu səhv izah eləyir. Səhv nəticə çıxardır. Ancaq bu bilgini biləndən sonra başa düşür ki, bu cürdə olmalıdır yəni. Belə deyək də, təbii ki, burada indi düzgün tənzimlənməsi barəsində də danışarıq belə bir böhranlarda. Ancaq həyat yoldaşı anlayışlı olmalıdır, bilməlidir ki, xanımı diqqətini artıq övladına yönəldir. Təbii ki, bu da xanımlara əsas vermir ki, bu da mühüm bir məqamdır.
övladlarına bütün diqqətini versin, həyat yoldaşından tamlığı ilə diqqətini çəksinlər. Bəzən tələb edən bir. Bunu da xanımlar eləyirlər və yoldaşlarına da bir etiraz eləyirlər ki, siz bizi başa düşməzsiniz, bizim düzdür. Həyat yoldaşı da başa düşməlidir, ancaq digər tərəf də həyat yoldaşını bu diqqətdən tamlığı ilə kənarda da qoymamalıdır. Çox sağ olun Rövşən müəllim, ailə barəsində dəyərli fikirlər səsləndirdiniz. Minnətdarıq sizə Rövşən müəllim. Sağ olun. Oscar Wilde'nin sözlərinə görə qadın ərini daha az sevməli, lakin daha çox anlamağa çalışmalıdır. Lakin kişi öz xanımını daha çox sevməli, ümumiyyətlə anlamağa cəhd belə etməməlidir. Sağ olun, sağlıqla qalın.